Oradan radyonun sesini artırın. Konağımız var. Hal hazırda stüdyomuzda Alpagut döyüş sənətinin müəllifi, şəxsən özü Vasif Namazovdur. Sabahınız xeyir olsun Vasif bəy. Sabahınız xeyir olsun, xoş gördük. Xoş gördük. Bütün tamaşaçıları, bütün dinləyiciləri. Çox sağ olun. Biz sizi məşqdən ayırmadıq ki. Yox, hər şey gözəldir. Çox şadam sizin dinləyicilərinizlə təmasda olmaq və onlara Alpagut haqqında bilgi vermək. Bəli. Niyə soruşdum? Çünki bəlkə bu idman növü üçün hansı müəyyən saatlarda yalnız məşq etmək lazımdır? Səhər tezdən məsələn. Ümumiyyətlə, səhər tezdən də, günortada, axşamda, bütün qruplarda bizim məşq saatlarımız var. Ancaq təbii ki, Alpagutun tanınması üçün bizə ictimaiyyəti bilgiləndirmək, onlara bilgi vermək bu barədə daha vacibdir. Çox vacib, nəzərdən. Köməkçi məşqçilərimiz var ki, hansı ki məşq saatlarımızda efir vaxtı olursa hər hansısa bir televiziya və ya radio tərəfindən onlar bizi təbii ki bizim yerimiz orada məşq saatlarını davam edirlər. Aha, aydındır. Ay, bugün biz dinləyicilərimiz yalnız sizin səsinizi eşidəcəklər. Bəli, və biz onlarda bir Alpagut döyüşçüsü, düzmü dedim, döyüşçüdür. Bəli. Bir təsiratı yaratmalıyıq ki, bu necə olur. Vasif bəy, Türk dünyasına aid olan döyüş növləri var, bilirik, amma hardan ehtiyac yarandı ki, məhz Alpagut yaransın? Bilirsiniz, ümumiyyətlə, nəinki Türk şaxları, belə götürəndə, yəni işin əsas mahiyyəti ondan ibarətdir ki, dünyada belə deyək, bir çox döyüş növləri var. Bəli. Hansı bu döyüş növləri xüsusən də şərq xalqları daha çox burada üstünlük təşkil edir bu döyüş növlərinin yaranmasında. Bəli. Təbii ki, döyüş sənəti zərurətdən yaranmış bir şeydir. Bunu hər hansı bir millətə aid eləmək olmaz. Çünki insan övladı əgər özünün müdafiə instinkti varsa, burada təbii ki, döyüş sənəti yaranmalıdır. İstər bu hər hansısa bir hələ mən böyük toqquşmaları nəzərdə tuturam. Lab qədimi dövrdə heyvanlarla və yaxud da ki, heyvanlardan qorunmaq üçün və yaxud da hansı alətlər mi düzəlib, hər hansısa bir texnikalar mı və s. Daha sonra böyük toqquşmalar olub. Tayfaların tayfalarla mübarizəsi, xalqların xalqlarla, imperiyaların bir-birinə toqquşması və məhz döyüş sənətinə zərurət yaranıb. Ancaq hansı tipdə döyüş sənətinə zərurət yaranıb? Burada artıq, belə deyək, üç tip var. Var döyüş sənəti, hərbi döyüş sistemi. Buna deyirlər rus dilində Voinskaya istutka. Yəni ki, burada artıq qədim dövrdə təbii ki, qılınc və s. Ancaq müasir dövrdə odlu silahlar və s. Var bıçaq, soyuq silahlardan, ip, ərkan və yaxud da hər hansısa bir qamçı və s. bir növlərdən olan, məsəl üçün, döyüş üsulları. Eyni zamanda da var əlbəyəxə döyüş üsulları. Bunlar tamamilə fərqli. Təbii ki, 18-ci əsr və 19-cu əsrin belə deyək əvvəllərindən itibarən Asiyada, məsəl üçün şərq xalqları xüsusilə də bu döyüş sənətləri, əlbəyəxə döyüş sənətləri məktəblərini daha çox qabartdılar. Bu da yenə də zərurətdən yaranan bir şeydir. Amma sadəcə olaraq 20-ci əsr artıq əvvəllərində artıq hər bir xalq başladı öz döyüş sənətini markalaşdırmağa. Həli. Yəni, burada, məsəl üçün, karatenin Yaponiyaya ümumiyyətlə, vəbşə, heç adiyyatı yoxdur. Karate, məsəl üçün, bu Qarakitay tayfaları tərəfindən Ryukiya gələn bir, belə deyək, kötəbə bir xalq idi. Hansı ki, onlar samuraylara qarşı bu döyüş üsullarını istifadə edirdilər. Ancaq nəticədə o qaldı Yaponlara və Yaponlar onu iroqlifə dəyişib, məsələn, karate elədilər və dünyaya tanıtdılar. Və yaxud da ki, belə deyək, qeyd edilir, olunur ki, güya ki, hansı Badr Xarma gəlib Hindistandan, güya belə deyək, Çində belə bir döyüş sənəti yaradıbdır və s. döyüş sənəti bu dünyaya buradan idxal olunub, belə deyək. Onlar hamısı utopiyadır, çünki Badr Xarma gimnast idi. Onun ümumiyyətlə işi gücü ondan ibarətdir ki, imperator ona tapşırmışdı ki, sən bu günü gündən yiyib şişən kahinləri belə deyək, formayasal, o da gimnast elementlərini onlara aşılayırdı. Bu günlərdə biz baxarıq, görərik ki, şali manastırları əllərlə hərəkətlər və ayaqlarla hərəkətlər. Bununla adam öldürmək olmaz, bir şey eləmək olmaz.
Sağ olun. Bugün şu güne kadar yine de o belediye insanlarımız o kadar belediyede fantastikalar, bu mifologiyalar o kadar inanıp ki öyle bilirler ki bu havadan neyse eli böyle yukarı çekmeyle ve dalgalı işareler eylemeyle havadan her hansı bir enerjini alıp ve insanı bırakıp ve yaknesi insanı öldürmüyorlar. Ha, var bu tamamen böyle deyim, yanlış düşüncelerdi, yanlış fikirlerdi. Bilirsiniz, böyle deyelim, bu günleri biz, bak bugün masada eləşmişik, bizim altımızda stol var. Aha. Bu stol zərurətdən yaranır. Əgər biri kreslo yaradırsa burada oturmağa, demək ki, o haradasa biraz komfortludur. İnsan seçim edir. Məsələn, biraz əgər bu bərkdirsə və yox gedir, o birisi yumuşaqdırsa orada oturur. Yəni artıq, belə deyək, döyüş sənəti də belədir. Müəyyən üsullar var, müəyyən texnikalar var. Burada artıq, belə deyək, məsəl üçün deyirəm, loru şəkildə bu tamaşaçılarımızı başa salacağım. Tutaq ki, mən bir Galenwagen yaratmışam. Bu Galenwagenin müəllifi mənəm. Və biri durub deyir ki, bu nədir bu, sən uğurluq eləmsən. Görüncü baxın, Qazaqmış 9 məsəlçün Willys maşınını götürüb Galenwagen eləmsən. Mən ona deyirəm ki, əgər madam ki, bu Qazaqmış 9-u mən kopya eləyib bu Galenwagen'i yaratmışamsa, o zaman sən niyə gəlib o Galenwagen'i minirsən və yaxud da ki, bu qədər bahalı bir qiymətdə olan maşını sən niyə alıb onu sürürsən? Düzdürmü? Yəni, söhbət bundan gedir. Amma biri də çıxır, deyir ki, vabşi bilirsiniz nə var, siz ümumiyyətlə danışmayın. Biz fransızlar Renault'u ilk dəfə çıxartmışıq bu maşını. Maşını elə bütün hamımız bizdən öyrənib bunu yaratmışız. Mən o zaman deyirəm ki, madam ki belədir, o zaman gəlin baxaq türk xalqlarına, dəmiri kim əridib təkər düzəldib, atı kim əhəlləşdirib arabiya qoşub, köç ehtiyaclarını belə deyək, köçəbə həyatda istifadə etmək üçün arabanı kim ortaya çıxardı? Bugünkü günə qədər bu maşın təbii ki bizə gəlmə sözüdür. Bizim bugünkü günə qədər işlətdiyimiz söz araba sözüdür. Yəni türk xalqları buna araba deyir. Yəni arabanı deməyə iş türklər bunu icad edib. Yəni bax bu kontekstdə yanaşanda kimsə əgər deyir ki, Alpaqutda karate elementi var, Alpaqutda məsəl üçün cido elementi var, Alpaqutda mayta elementi var, Alpaqutda və yaxud da ki, başqa döyüş növlərin elementləri var. Bəli olsun, əgər belə deyək, bir maşın düzəldirsə, məsələn, milli maşın, təbii ki, onun rolu və təkəri olacaqdır, təkərsiz, rolsuz maşın olmaz ki. Düz deyil. Və yaxud da ki, onun güzgüsü, farası, fasulyesi olmalıdır. Yəni, bu mümkün deyil ki, bunsuz olsun. Ancaq döyüş sənətləri ustaları və yaxud da ki, maşın mühəndisləri bu maşını düzəldərkən ona saz olaraq at gücü fərq edirlər, motor, salon və s. görünüş fərqləri daha çox edirlər ki, insanlar arasında seçim olsun. Əgər insanlar seçim eləyici olmasaydılar, o zaman heç bazara gedib maşına seçməyə də ehtiyac olmaz ki, deyərdilər, oradan bir dənə maşın göndər bura. Düz deyil. Yəni, o nöqtəyi nəzərdən artıq qalaballaşan dünyada texnika nə qədər ki, inkişaf edir, araba təbii ki, atdan çıxır başqa bir usulda, nə bilim, hava mühərriki ilə, nə bilim, dizel mühərriki ilə və s. günəş enerjisi və s. s. texnologiya gündən günə inkişaf edir. Və məhz bu nöqtəyi nəzərdən biz də müraciət eləmişik türk xalqlarına. Nəyə görə? Çünki böyük çöldə döyüş mədəniyyəti ən yüksək səviyyədə olub Hun imperiyadan imperiyasından, daha doğrusu Hun imperiyasından yox, daha çox doğrusu ön Asiyadan çıxmış türk xalqlarının xüsusilə də Herodotun qeyd elədiyi subar boylarından və bu Herodot bunu özü qeyd elədi. Dünyanın ən belə deyə bir növrəli tarixçisidir bu tarixçi. Və yazır ki, dünyanın ən savaşçı xalqı subarlardır. Yəni, subarlar indiki sabirlər, belə deyək, türk xalqlar. Bu nə deməkdir? Demək ki, Orta Asiyadan, ön Asiyadan çıxan türk xalqları təbii ki, Orta Asiya, yəni Altaylara qədər getmiş və orada təbii ki, mədəniyyət yaratmış, döyüş mədəniyyəti və s. və onun nəticəsi idi ki, o döyüş sənətinin gücü idi ki, qüdrəti idi ki, böyük Çin sərdi deyilən bir anlayış var. Madam ki, bu döyüş sənəti onlardan yüksək səviyyədə idi və daha çox mükəmməl səviyyədə idi. Bu Çin sərdi nə üçün yaranmışdı Hunların qorxusundan? Və belə deyək, Çin mənbələri özü qeyd edirlər ki, biz onları belə deyək,
tutmaq mümkün deyil. Bəli. Biz onların dalınca nə qədər izləsək də, onları məsəl üçün izləsək də ki, onları hər hansı bir müasiri alaq və ya onları tərk sahiləyək, biz onları tapa bilmirdik və enində biz öz yurdumuza qayıdanda biz baxırdıq ki, artıq onlar bizim qarşımıza alıb və onlar belə deyək, quş kimi uçurdular. Yəni şığıyırdılar əqlüsünə və bir Göytürk əskəri, bir Hun əskəri, bir 10 dənə, 20 dənə belə deyək, Çin əskərinə qarşı-qarşıya yəni gəlmək qüdrətinə malikdir. Bunların hamısı məhz döyüş mədəniyyətinin ən yüksək səviyyədə durmasından ibarət idi. Və siz vacib bir nüansı qeyd etdiniz, Vasif bəy, tək başına sözü. Doğrudan da Alfaqud döyüş sənəti haqqında oxuyanda tək başına sözünüz rast gəlirik. Mən ona gələcəm. Təbii ki, mən o başdan başlayıram, tamaşaçı üçün, dinləyici üçün daha çox maraqlı olsun üçün başlanğıcı. Amma məsələ burasındadır ki, nəyə görə bax bu döyüş sənəti məhz türk xalqlarına aiddir və mən bunu məhz bu konsepsiyanı bu üzərində qurmuşam. Məsələ burasındadır ki, baxın, Göytürklərin, Hunların qonşuluqda olan xanxların hamısının ordusu var idi. İstəyir Sasanilər olsun, istəyir Bizans imperiyası olsun, istəyir Çinlilər olsun, hansı ki dəfələrlə Göytürklərdən və ya Hunlardan olsun qat-qat üstün idilər. Amma buna baxmayaraq nə Göytürklərin, nə də Hunların ordusu yox idi. Amma bu xalqların ordusu var. Niyə yox idi? Çünki həyat tərzinin özü savaşçı həyat tərzində idi. Məsəl üçün, körpə uşaq, belə deyək, 2 yaşın var idisə, o sıçanı vurmaq üçün ox atmalıdır. 4 yaşında artıb başqa bir proses. 6 yaşında artıb başqa bir proses. Nə döyüşü formalaşır? 8 yaşında, 14 yaşında artıb bu əməli başdı, qılınc oynatmalı idi, ox atmalı idi, əlbəyəxə döyüşü bilməli idi, gedib ov gətirməli idi. Ov gətirə bilməyən 14 yaşında, 13 yaşında uşağa, yəni bu döyüşçü hesab olunur, ona pis baxırdılar. Çünki bu artıq, yəni döyüşçü kimi döyüş şey. Və məsələ burasındadır, tək uşaqlar yox, tək kişilər yox, eyni zamanda qadınların özləri belə döyüşçü kimi, xüsusilə də ox atma bacarığı, qılınc tutma bacarığı ən yüksək səviyyədə. Yəni Türk qadını həmişə Türk kişisinə paralel döyüşüb döyüş meydanında. Məhz bu döyüş mədəniyyətinin ən yüksək səviyyədə olması da ondan irəli gəlib. Qaldı ki, Alpaqutlara. İndi gələk Alpaqutlara. Məsələ burasındadır ki, biz bu günləri Alpaqut döyüş sənəti deyəndə bəzən bunu belə deyək, səhv başa düşürlər. Daha çox belə başa düşürlər ki, bu qədimdə belə bir döyüş sənəti olub güya. Güya biz bunu gətirmişik. Xeyr, bu belə bir şey yoxdur. Biz sadəcə olaraq qədimdə olan xüsusi bir döyüşçü obrazı var, Alpaqut obrazı. Nədir bu Alpaqut? Alpaqut, Mahmud Qaşqarlının ilk mənbə Divan Lüğə Türk əsərinə görə düşmənə qarşı tək başına mübarizə aparan, heç bir tərəfdən ələ keçməyən igid deməkdir. Amma bu sözün statusudur. Sözün statusu. Yəni titulun daha doğrusu statusu. Titulun özünün açması var, Alpaqut. Yəni alp döyüşçü, qut qutsal müqəddəs deməkdir. Yəni müqəddəs döyüşçü. Yəni bu döyüşçü müqəddəs amallar uğrunda döyüşən bir döyüşçü obrazıdır. Kimdir bu Alpaqut müasir dövrlə belə deyək uyğunlaşdıranda kimdir? Bu elə bir ki, bizim bu günləri xüsusi təyinatlı dəstələrimizdir. Hansı ki lazım olanda dövlətin qorunması üçün və s. bunlar önə verilir. Məsəl üçün döyüşdən öncə Alpaqutlar məsəl üçün sabah bir böyük döyüş varsa döyüşdən öncə Alpaqutlar gedir o bütün o belə deyə qoşunu səhərə qədər yatmağa qoymurmuş. Hər tərəfdən qoşuna hücum eləyib bəli özü ölsə də belə yəni ələ keçməyərək bir neçə döyüşçünü öldürərək o ordunu qoymurmuş yatmağa. Və səhərsi gün artıq ordu artıq döyüşə girəndə artıq yorğun olurmuş. Belə bir. Və yaxud da ki, 3 nəfər 3-3-ə çıxartmaqla döyüşün taleyi həll olunmuşsa, bu qədim dövrdə belə bir şeylər olub. Məsəl üçün, tutaq ki, qarşı-qarşıya döyüş imperiyaları gəlir, onlar hər hansısa bir anlaşmanı qırğın törətməmək üçün 3-3-ə əll eləyirlər. Bax, o zamanda Alpaqutlar irəli çıxarmış. Niyə? Çünki o adam, onlar ən yaxşı nizə, yəni döyüşmək, ən yaxşı qılınzla döyüşmək, ən yaxşı əlbəyəxə döyüş. Ən yaxşı at belində döyüş və bularda olurmuş məhz. O nöqtəyi nəzərdən Alpaqutlar həmişə öndə olurmuş bu parametrlərdə, bu göstəricilərdə. O nöqtəyi nəzərdən biz o obrazı, adı daha doğrusu, götürmüşük. Sadəcə olaraq müasir dövrdə döyüş sənətləri, belə deyək, texnikalarını və s. ümumi bir kompleksdə, bir konsepsiya halında və türk döyüş fəlsəfəsi üzərinə turan
belə deyək, coğrafiyasında yaşayan xalqların belə deyək, fəlsəfəsi üzərində qurmuşuq və bunu müasir dünyaya tanıtdırırıq. Ki biz də varıq və bu döyüş sənəti mədəniyyəti məhz bizdən başlayıb və siz də bunu qəbul eləməlisiniz. Və çünki bugünkü günü şərq döyüş növlərində xüsusilə müəyyən çoxlu elementlər var ki, onların hamısı türk xalqlarında olan elementlərdir. Onlar onu götürdülər, yaşadılar amma biz yox. Bunun da təbii ki, səbəbləri var. Nəyə görə 20-ci əsrdə həmin o xalqlar müstəqil xalqlar idi, onlar öz mədəniyyətini formalaşdırmağı bacarırdı. Amma biz müstəmləkə altındaydıq deyə, türk xalqlarının hamısı müstəmləkə altındaydı deyə, onu elə belə bir şeyi formalaşdırmaq, belə bir konsepsiyanı formalaşdırmaq mümkün olmadı. Çox nə yazıq ki, amma hələ də ki, gec deyil. Mən düşünürəm ki, hər bir xalqın özünə dərk, özünə qayıdışı olmalıdır. O nöqtəyi nəzərdən də müasir müstəqil Azərbaycan dövlətinin zəngin və əvəz olunmaz tarixi var, mədəniyyəti var. O da təbii ki, türk dünyası ilə bağlı olan bir mədəniyyətdir. Hə. Məhz bu prizmadan baxdıqda Alpaqut döyüş sənətinin bugünkü gündə çox böyük bir zərurət yaradı. Onda Vasif bəy, belə çıxır ki, Alpaqut tək mübarizə aparan bir döyüşçü obrazı. Bugün siz bu döyüş sənətiylə məşğul olan insanlara fərdi yanaşırsınızmı? Fərdi yanaşma var, yoxsa bu komanda şəklində gedən bir məşqdir və xeyr, burada biz siz necədir? Belə deyək. Məsəl üçün texniki göstəricilərlə belə bunu mən izah edəm. Loro şəklində ki, bu tamaşaçılar bunu başa düşsün. Tutaq ki, bir 10 il bundan qabaq Ericsson, Motorola telefonlar var idi belə. Bəli, təbii ki, onun, bəli, onun heç bir ancaq telefonla danışmaqdan ibarət bir şey funksiyası var idi. Başqa bir şey yox idi. Uzaq başa hər hansı bir mesaj ala bilərdi. Ancaq bugün nə var? Smartphone var. Smartphone var, Android sistem var, hansı ki orada Facebook var, YouTube var və s. var. Və Alpaqut odur. Başa düşdünüzmü? Yəni, Alpaqut odur. Əgər biri bir uşağını Alpaquta gətirmək istəyirsə, burada elə tək türk konsepsiyası, yəni türk konsepsiyası və milli özünə dərk konsepsiyası tək qalmır. Burada eyni zamanda texniki göstəricilər sizin ən yüksək səviyyədə. Uşaq var ki, məsələn, gəlir, valideyn var ki, deyir ki, mən istəyirəm uşağı məşqə qoyam, amma onun başına zərbə dəyməsin. Mən istəmirəm ki, o belə olsun. Və yaxud uşaq var ki, gəldi ki, mən istəyirəm ki, valideyn var ki, deyir ki, mənim uşağımı qoysun, əlbəyaxı olsun, yerdə sındırıcı olsun, boğuz olsun və s. elementlər olsun. Ya da ki, adam var ki, gəlir, deyir ki, yox, mən istəyirəm ki, əlbəyaxı sırf əyaqüstü dövüşdə olun. Və bu konsepsiyalar məhz Alpaqutda var. Alpaqutun aypara sistemi var, batur sistemi var, cayma sistemi var, bu döyüş. Belə deyək, proqramlarıdır. Yarışma proqramları. Amma məsələ burasındadır ki, yarışma proqramlarından əlavə başqa bir proqram da var. Məsələn, xanımlar xüsusilə gəlir və yaxud da bəylər xüsusilə gəlir ki, mən heç bir mənə heç bir rezultat lazım deyil. Sadəcə olaraq mən sağlam həyat tərzi və özümü müdafiəni istəyirəm. Və o proqram da var Alpaqutda. Məhz bunun üçün də məşğul olmaq üçün, yəni bura. Amma məsələ burasındadır ki, ümumi baza bir yerdədir. Məsələn, belə deyək də, 11-ci sinifə qədər müəyyən bir period var da, belə deyək, proses var. Məsələn, 1-ci sinifdən 11-ci sinifə qədər tədris olunur orta məktəb. Daha sonra artıq ixtisası özün seçirsən. Riyaziyyatçı olasan, kosmonavt olasan, neftçi olasan. Artıq sonra. Bəli. Alpaqutda da belədir. Müəyyən bir vahid kompleks var. O kompleksi hamı bir yerdə elementləri yerinə yetirir. Hansı ki, burada belədir, bədənin formalaşması, fiziki formalaşmasından tutmuş əl zərbələri, ayaq zərbələri və müxtəlif ümumi kompleks texnikalar, atma fəndlərdir, sındırıcı və ordu fənd. Ancaq bu hamısını öyrədilir. Amma sonrakı metodda döyüş üslubu artıq uca seçimi o. Kəmən şəxsin özü idi. Bəs hansı ənənəvi, bilmirəm, bu tarixi silah növlərindən istifadə olunur mu? Bəli, biz artıq bu dəqiqə hal-hazırda o temdə işləyirik. Xüsusilə də qılıcla və ox qılıc xüsusilə bu istiqamətdə olan belə deyək, üslublardan çaxdı və s. üslublardan biz bu proqramları formalaşdırırıq. Xüsusilə də başlamışıq oxçuluq və qılınç oynatmaqdan və bunu da biz yayda, yay düşərgələrində meşələrdə və s. Təbii ki, biz indi bir müəyyən bir proqram hazırlayırıq ki, qrupa şəkildə Alpaqutların belə deyək, komanda daha doğrusu şəkilində bir-biri ilə mübarizəsi, məsəl üçün oxların
uz hissələrini yumuşaq bir şey olanda ki, hansı ki insana dəyəndə incitməsin və onu rəngləmək ki, insana dəyəndə ki, artıq bilinsin ki, bu dəydi ona, məsələn, o kənarlaşsın. Aha. Belə bir komanda şəklində də biz istəyirik bəli, bir şeyləri. Bu da nədir? Qədim dövrə dəyişmək, qayıtmaq və meşələrdə və s. bu üslubda komanda şəklində oyunları təşkil etməklə o ruhu qaytarmaq. O, belə deyək, həyat tərzinə dönmək, ən azından heç olmasa bir də bir gün, iki gün, üç gün bu şeyləri yaşamaq. Bəs geyim seçimini necə etdiniz üniformanı? Qara rənglədiniz, düzdürmü? Bəli, onun üzərində bir maraqlı naxışlar gördüm. Bəli, belə deyək, üzərində şanraq emblemi idilərdir. Şanraq yurtalarda olan hansı ki tanrıçılıq fəlsəfəsinə görə onlar belə deyək, belə deyək, kres şəklində bir üslubda olan bir elementdir. Hansı ki bu onu qədim türklərin inancına görə belə deyək, səma kultu deyilən bir anlayış var. Ki, hansı ki o səma o tanrının nuru yurtun içinə, yəni yurdun içinə enməliymiş. Məhz bu nöqtəyi nəzərdən o emblem formasında bugün tanrıçılığın işarəsidir. Təbii ki, bütün xalqlar istəyir, müsəlman olsun, istəyir, xristiyan olsun, istəyir, pravoslav olsun, istəyir, katolik olsun, hamısının konsepsiyasında tanrıçılıqdır. Yəni, tək tanrıçılıq, tək Allahlıqa. Bəlkə yoxdur, orada rituallar fərqlidir. Və məhz bu nöqtəyi nəzərdən biz o emblemləri daşıdıq Alpaqut döyüş sənətinin çapan adlı geyiminə. Bu çapan, bəli, çapan yəni atı çapan. Hı-hı. Olan döyüşçünün o çapan elimi, sözlüyü də oradan təbii ki yaranmış bir termindir. Burada ağ şalvar və ya qara köynək. Və dəyişmir də. Dəyişmir. Çünki biz onu vahid bir seçim olmadan şeyləmişik. Bizdə sadə olaraq titullar kəmərlərin üzərində olan ulduzlardan ibarətdir ki, orada dəyişilir. O 8 cüşəli ulduzla biz onu qeyd edirik. Və çapanın mənası da var. Ağ şalvar təmizliyin mənasıdır. Hı-hı. Qara isə böyüklüyün mənasıdır qədim türklərdə. Və bu dünyada da bilirsiniz iki rəng var. Ağ və qara. O nöqtəyi nəzərdən də həm də tamamlanır və bundan əlavə çapanın üzərində olan o naxışlar da tanrıçılığın simvollarıdır. Hansı ki o yenə də qeyd etdim. Təbii ki bu Alpaqutun özünün xüsusi olaraq bir markalı bir döyüşü. Gözəl görüntüdür. Əslində birdən-birə bir sıra bəli, çox gözəl görüntüdür. Hətta o qədər gözəl bir alınıb ki hərdən bir zəng eləyirlər. Salam. Salam, hər vaxt istəyir, hər vaxt istəyir, işləyirəm, buyurun. Deyir ki, bəs mənə o çapandan lazımdır. Aha. Mən deyirəm ki, siz hansı filialda sizə nə üçün lazımdır? Bizim adətən bölmələrimiz alır. Bəli. Yox, deyir, mənə sazılır, xoşum gəlir o geyin. İstəyirəm, alım evdə geyin. Mənim də xoşum gəlir. Aslində, oradan da bir döyüşçüyə yaraşan bir geyindir. Tamam. O dəqiqə döyüşçü belə abu havası yaradır. Bugün təxmini Azərbaycanda götürsək, nə qədər insan məşğul olur bu döyüş sənəti? Bilirsiniz, Azərbaycanda artıq biz, belə deyək, demək olar ki, regionun digə bütün istiqamətlərində var. Məsələn, Şəmkirdə belə, Ağdamdan belə, Ağzəbədədən belə, Beyləqandan belə, Ucar, sonra Zərdab və Xaçmaz rayonu məsələn, Sumqayıt, təbii ki, Bakın kəndlərini bunu heç qeyd eləməyə dəyməz. Hamısında demək olar ki, var. Bilirsiniz, şükür Tanrıya ki, biz bu yaxın bir vaxtda bu xalqımızda özünə dönüş, öz milli mədəniyyətinə dönüş, öz vətənpərvər ruhu o qədər güclüdür ki, gənclərimizdə və idman ictimaiyyətinə və onlar bunu çox yüksək səviyyədə qəbul edirlər və öz mədəniyyətini dünyaya tanıtdırmaq nöqtəyi nəzərdən bunu qəbul edərək bu döyüş sənətinə çox axın var bu günlər. Və biz bunu demək olar ki, hər keçən müddətdə bunu daha da yüksək səviyyədə görürük. Və son dönəmlər ümumiyyətlə daha çox böyük axın var. Çünki Dünya Alpaqut Federasiyasında çox böyük bir dəyişikliklər oldu. Bilirsiniz, Dünya Alpaqut Federasiyasının prezidenti, millətvəkili Nizami Cəfərov oldu. Ancaq indi Dünya Alpaqut Federasiyasında islahatlar getdi və Dünya Alpaqut Federasiyasının birinci vitse-prezidenti, millətvəkili Qərar xanım Paşayeva gəldi. Və bundan sonra, belə deyək, təbii ki, bütün media orqanları və s. bu haqda informasiya daha çox aldı.
və məhz bunun nəticəsidir ki, artıq Alpaqda daha çox verməyə başladı. Çünki bu millət vəkilləri bizim parlamentimizin nümayəndələridir, bizim millət vəkillərimizdir, ziyalılarımızdır, dövlət nümayəndələrimizdir, dəyərlərimizdir bizim və onların bu işə qiymət verdiyi, verməsinə görə və bu təşkilatın başında olmaqlarına görə də cəmiyyətdə bu istiqamətdə də təbii ki, bir maraq. Maraq var. Siz dediniz, xanımlar da sizə müraciət edirlər. Profesional məşğul olanlar varmı? Biz siz, ümumiyyətlə, bəyək mən qeyd elədim. Bəli. Xanımlarla. Bu, ümumiyyətlə, çox həssas məsələdir. Başqa, məsəl üçün, ölkələrə gedirik. Adizə, məsəl üçün, qonşu İran. Bilirsiniz ki, dini teokratik dəyərlər üzərində qurulmuş bir dövlətdir. Amma buna baxmayaraq ki, biz beynəlxalq yarışlara gedəndə ən çox qadın onlardan görürük. Nə danışırsınız? Çox maraqlıdır ki, nəyə görə bizim xanımlar? Bizim xanımlara, məsəl üçün, üstanda girməsən, siz məsəl üçün, niyə? Məsəl üçün, gəlin sizə bir sual verim. Bəli. Siz niyə idmanla məşğul olun? Məsəl üçün, döyüş sənəti ilə niyə məşğul olmuşsunuz? Məsəl... Mənim çoxdan ki, arzum da döyüş sənəti ilə məşğul olmuşsunuz. Yox, niyə məşğul olmuşsunuz? Arzu başqa bir şey. Niyə məşğul olmuşsunuz? Arzu olaraq qalıb hələ də. Amma heç bir zaman... Nəsə, bilmirəm. Yox, məsəl üçün, cavabı yoxdur. Siz də bir xanımın, sizin kimi bir xanımın döyüş sənəti ilə məşğul olmaq üçün qarşısını alan səbəb nədir? Uşaqlıqda mən deyim sizə, deyirdilər ki, bugünkü bədən quruluşun kobud olacaq. Kobud görünəcəksə. Yanlış bir düşüncə. Oradan hardansa bu düşüncə çəkilib gəlin baxaq, bu günlərim karate ilə məşğul olan, cüdo ilə məşğul olan və yaxud da ki, tekvando ilə məşğul olan xanımlarımız var. Allah şükür, Facebook profil şəkilləri də var onların. Baxın, görün, necə gözəl görsənirlər. Heç birisində heç bir kusur da yox. Yoxdur, yoxdur. Elə bizim cido üzrə və yaxud sambo üzrə, məsəl üçün, olimpiya çempionumuz var, məsələn, Zülfiyə xanım. Baxın, onda hər hansısa bir kobudluq görürsünüzmü? Və yaxud da ki, hər hansısa bir... Tekvando üzrə çempionlarımız var, Aynur xanım məsəl üçün. Baxın, onda hər hansı bir kobudluq görünürmü? Yoxdur elə bir şeylər. Sadəcə olaraq belə bir anlayış var ki, xanımlarda. Güya ki, xanım döyüş sənəti ilə məşğul olursa, o hər hansısa bir rezultat verməlidir, belə deyək. Bəli. Bu yanlış bir düşüncədir. Məsələn, Rusiyada mən dəfələrlə seminarda olmuşam. Mən ilk vaxtlarda, məsələn, seminar şərh dövüşləri seminarlarında orada qatlandı. Mən orada bir şey gördüm ki, xanımlar, məsələn, körpə uşaqları ilə ailəvi şəkildə gəlib kər döyüş növü ilə məşğuldurlar. Mən birinci mənə, məsəl üçün, çatmırdım ki, bu necə ola bilər? Sadəcə onlar bu cavab verdi ki, biz sağlam həyat tərzi ilə məşğul oluruq. Biz bura gəlmirik ki, hər hansısa bir gedək çempion olaq. Məhz o prizmadan baxmaq lazımdır. Əgər, çünki siz, məsəl üçün, sizin kimi xanımlar, belə deyə, özünü müdafiə üçün gələcəklərsə, onların içində mütləq ki, hər hansısa bir nəfər, iki nəfər də bir, biliyorsan, özündə bir güvə var ki, o çıxardacaq onu özə. Və deyəcək ki, mən vabşi ümumiyyətlə istəyirəm döyüşmək, istəyirəm rezultat vermək. Bax, məsələ burasındadır ki, oradan çıxır. Yaş məhdudiyyəti yoxdur, deməli. Əlbəttə ki, yoxdur. Şəxsən mənə heç bir yaş məhdudiyyəti. Hətta adam var ki, məsəl üçün, 60 yaşında qoca kişidir, gəlib deyir ki, mən məşğul ola bilərəm, deyirəm, buyurun, gəl. Niyə məşğul ola bilirsiniz ki? Niyə də yox axı? Niyə insanların biz, belə deyək, həyat eşqini söndürməliyik? Ki, yox, sənin vaxtın keçibdir, sənin srokun keçibdir, get dolma bükməyə və yaxud da ki, get axsaqqalsan, get axsaqqal işinə məşğul ol, get nərdivə oyna, amma döyüş sənəti ilə məşğul olma. Yox, gözəldir. Vasif bəy, siz çox sağ olun ki, belə həvəslə danışdınız həm tarixi, həm yaranması, həm hal-hazırda bu məşqlərin və bununla məşğul olan insanlar haqqında mən sizə təşəkkürümü bildirirəm. Məndə də bir ümid işığı yandı ki, yaş məhdudiyyəti yoxdur və müraciət etmək olar. Əlbəttə. Müraciət etmək istəyənlər... Bir sizə söz deyim ki, onu bilin ki, siz şər döyüş növü ilə, xüsusən də fərq eləmirdi. Yani. Mən istəməzdim hər hansısa bir... mənim üçün təbii ki, alpaqut daha önəmlidir. Mən istəyərəm ki, amma alpaqutla məşğul olsun. Təbii ki, amma bütün döyüş növlərinə, bütün idman növlərinə təbii ki, hörmətlə yanaşmaq lazımdır. Çünki orada da bizim qardaşlarımız var. Azərbaycan bayrağın uzaqdan və öz sənətinə, öz peşəsinə çox... ciddi yanaşan. Amma bir söz deyim ki, baxın, döyüş sənəti ilə məşğul olmaq, sizlə də alpaqutla məşğul olmaq sizə nə verəcək? Birinci növbədə həmişə psixoloji olaraq mübarizə əzmimiz yüksək olacaq. Hər hansısa bir həyatda, hər hansısa bir problemlərlə özləşəndə sizdə psixoloji olaraq özündə özünə inam sizi belə deyək, depressiya vəziyyətindən salmayacaq. Bir döyüşçü ruhu. Bəli, döyüşçü ruhu hər zaman sizlə olacaq. İkinci növbədə sağlam həyat dərzi sizlə olacaq. Hər zaman özünüzü gümrah və sağlam hiss edəcəksiniz.
en önemli dur. Çünkü niye? Ona göre ki psikoloji özüne böyle psikoloji kuruluş, daha doğrusu fizyoloji kuruluş. Fizyoloji kuruluş, fizyoloji tamlık, mütevlük. İnsanda özüne psikoloji inam yaratır. Hayat eşkin yükseldir. Ve o nökteyi nezerden siz hem işte hem böyle deyim hayatta hem işe böyle deyim pozitif enerji olasınız, müsbet enerji olasınız. Oturak hayat tarzı her zaman insanı süsleştirecek, pasifleştirecek ve onda müeyyen bir fesatlar ileri getirecek. Niye? Çünkü biz tabiyyettenik. Bunu insan her zaman düşünmelidir ki insan tabiyyetten yaranıp, insan tabiyyettendir. Bakın organizmimizin 70% sudan ibarettir. Ve onda olan sümüler de böyle torpakta olan elementlerdir. Biz ne yeyiriksa, ne qidalanırsa təbiyyətdən alırıq və nə çıxardırıqsa istəyir tər prosesindən və yaxud da başqa bir proseslərlə, təbii proseslərlə onlar da təbiyyətdən, təbiyyətə veririk. Yəni təbiyyətdən olan şeyləri təbiyyətə qaytarırıq. Biz təbiyyətdən olduğumuz üçün biz dayanıq, oturaq həyat tərzini seçəndə təbii ki problemlər onda yaradacaq. O nöqtəyə nəzərdən dinamik, fəal həyat tərzi seçimi olmalıdır insan. Alpaqut məhz insanı ona qaytarır. Belə deyək. Özünə qaytarır. Bəli, təbiyyətə özünə qaytarır. Və aktiv həyat tərzinə qaytarır. Çox sağ olun Vasif bəy. Siz də bizə elə bir həyata qaytardınız bugün. Belə gümrahsız ki, maşallah. Təşəkkür edirəm sizə. Bir daha xatırlatmaq istəyirəm dostlar. Bugün biz Alpaqut döyüş sənətinin müəllifi Vasif Namazovla söhbət etdik və heç bir zaman gec deyil, yaşa baxmır bu döyüş sənəti. Müraciət edin və qoy sizin də həyat eşkiniz artsın. Media FM-də Pomidor Yumurta Səhər Şous davam edəcək reklamlardan sonra.